Bakı Ekspo mərkəzində 2-ci Türk Ticarət sərgisi, Türk Dövlətləri Ticarət və İnvestisiya Əməkdaşlıq Forumu və sərgisi keçirilib. Sərgidə 20-dən çox sahə üzrə məhsullar və yeni texnologiyalar nümayiş olunub. Həmçinin investisiya imkanları, iş dünyasının aktual məsələləri üzrə panel müzakirələri aparılıb. Ortaq Türk brendlərinin yaradılması təşviq olunub. 8 ölkədən, türk dilli ölkədən qonaqlar, delegasiyalar gəlibdir. Bu tədbirlə bizim hörmətli millət vəkillərimiz, səfirlər və digər rəsmilər də iştirak edir və gördüyünüz kimi ən böyük stendlərdən biri də Özbəkistan ticarət sərgisinin stendidir. Bura təşrif buyuran qonaqlar təkcə türk dilli ölkələrdən deyil, həm də ərəb ölkələrindən, digər ölkələrdən də, Rusiyadan da, Çindən də qonaqlar gəlir və bu sərgidən faydalanırlar. Mən inanıram ki, bu sərgilərimiz daimi davam edəcək və bizim planımızda 3-cü Türk Ticarət sərgisinin Özbəkistanda keçirməyimiz planlayırıq. Sərginin məqsədi Azərbaycan, Türkiyə, Qazaxıstan, Qırğızıstan, Özbəkistan, Türkmənistan, Şimali Kipr və Macarıstan arasında ticarət, sənaye, investisiya və texnologiya sahəsində əməkdaşlığı inkişaf etdirməkdir. Qeyd edək ki, tədbir Kiçik və Orta Biznesin İnkişafı Agentliyi və İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin tərəfdaşlığı, Kiçik və Orta Biznes Subyektləri və Klubların Assosiasiyası və Türkiyənin Rock Expo şirkətinin təşkilatçılığı ilə baş tutub. Ümumilikdə sərgidə 11 ölkə iştirakçı, 20-dən çox ölkə isə ziyarətçi qismində təmsil olunub.